Bir daha xoş gördük dəyərli izləyicilər. Astara xəbərin 10 buraxılışını təqdim etdik. Naxçıvan istiqamətində mövqələrimiz yenidən atəşə tutulub. Bugün saat 7:15-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Soyulan rayonunun Xaçik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Axura yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. Bugün Azərbaycanda son zəng qeyd edilir. 15 sentyabrda başlayan 2023-2024-cü il tədris ili 14 iyunda başa çatır. Əməkdaşlarımız son zəng tədbirlərini izləmək üçün paytaxtın müxtəlif məktəblərində çəkilişlər aparırlar. Respublika üzrə ASTV Xəbər komandası olaraq əhatəli şəkildə canlı bağlantılarla son zəng həyəcanını çatdırmağa çalışacaq hörmətli tamaşaçılar. İlk olaraq elə Bakının şərqindən, Qala qəsəbəsindən birbaşa bağlantılı olan əməkdaşımız Nərmin Kərimə qoşuluruq. Nərmin, hazırda məktəbdə məzunların sevincini çatdırmağını istəyirik. Buyur, söz səndədir. Hər vaxtınız xeyir olsun. Artıq saatlar 10:01-i göstərir. Bu o deməkdir ki, artıq Ümumi Respublika məktəblərində son zəng tədbirlərinə start verib və bugünün ümumiyyətlə statistikasını nəzərinizə çatdırmaq istəyirəm. Qeyd edeyim ki, bugün 102 mindən artıq gənc 11-ci sinifi bitirir, məzun adını qazanır və həyatlarının tamamilə yeni bir mərhələsinə qədəm qoyur. Ümumiyyətlə qeyd edeyim ki, cari tədris ilində həmçinin 150 mindən çox şagird 9-cu sinifi bitirir, eyni zamanda 137 mindən çox isə birinci sinifi bitirir, tamamlayır. Və bir qədər də olduğumuz tədris müəssisəsindən danışmaq istərdim. Qeyd etdiyiniz kimi hazırda Qala qəsəbəsi 216 nömrəli tam orta məktəbindəyik. Buradan isə bugün 43 nəfər məzun olub. Bu məktəbin bir özəlliyi də var ki, burada təhsil alan şagirdlərdən 70%-dən çoxu məhz hərbi qulluqçuların övladlarıdır. Gördüyünüz kimi hazırlıq prosesi gedir. Olduğumuz məkanda, olduğumuz məktəbdə hələ son zəng tədbirinə start verilməyib. Amma bir qədər sonra biz burada həyəcanını görəcəyik, 11-cilərin həyəcanını görəcəyik, onların hazırladıqları rəqs, eyni zamanda flashmobları görəcəyik bir qədər sonra. Hazırda buna hazırlıq mərhələsi gedir. Eyni zamanda qeyd edeyim ki, bugünü məhz bu şagirdlər üçün özəl edən başqa bir nüans da var ki, o da məhz bugünü Elm və Təhsil Naziri Emin Əmrullayevlə birgə qeyd edəcəklər. Bir qədər sonra təbii olaraq nazirin də onlara ürək sözləri olacaq, bununla bağlı məlumatları diqqətinizə çatdıracaq. Qeyd edeyim ki, digər məktəblərdə də mənim həmkarlarım, ASTV Xəbərin əməkdaşları öz müşahidələrini aparırlar və bu o deməkdir ki, bizim məzunların hiss və həyəcanları ilə bağlı axşama geniş reportajımız olacaq. Odur ki, bizi izləməkdə davam edin və hələlik sözü studiyaya ötürürəm. Çox sağ ol, Nərmin, bizə ətraflı məlumat təqdim etdiyin üçün. Hörmətli tamaşaçılar, xatırladım ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Nərmin Kərim idi və son zəng ilə bağlı silsilə tədbirlərdən birbaşa bağlantıda sizi tamaşaçıları məlumatlandıracaq. Davam edirik. Türkiyənin Avropa İttifaqına üzvlüyü müəyyən Avropa ölkələri tərəfindən yaradılan maneələrə görə uzanır. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Madriddə Türkiyə-İspaniya Biznes Forumunun iştirakçılarına müraciətində bildirib. Stat, Avropa İttifaqına tam hüquqlu üzvlük layihəsinin həyata keçirilməsində Türkiyə qətiyyətlidir. Avropa Parlamenti seçkilərdə sağçı siyasətçilərin mövqələrinin güclənməsi bu məsələdə nikbinlik yaratmır. Türk iş adamlarına qarşı sərt viza tələbləri saxlanılır. Bütün bunlar Türkiyə ilə Avropa İttifaqı arasındakı iqtisadi və ticarət potensialının tam açıqlanmasına imkan vermir. Statın sonu. Qəzzada Həmas girovluğunda saxlanılan girovlardan neçəsinin sağ olduğu heç kimə məlum deyil. Həmas siyasi bürosunun üzvü Üsama Həmdan CNN-ə açıqlamasında belə deyib. Qəzzadakı 120 girovdan neçəsinin həyatda olduğuna dair suala cavab verərkən, hərəkət rəsmisi bu barədə heç kimin bu haqda təsəvvürü yoxdur deyən Üsama Həmdan. Sözlərinə görə, İsrail ordusunun 4 girovun azad edilməsi ilə nəticələnmiş əməliyyat zamanı aralarında ABŞ vətəndaşlarının da olduğu 3 girov olub. Bu
Bu arada Amerika Birləşmiş Ştatları ilə Ukrayna arasında 10 illik təhlükəsizlik zəmanəti haqqında iki tərəfli saziş imzalanıb. Ukraynanın müdafiəsini gücləndirmə məqsədi daşıyan sənəddə Amerika və Ukrayna liderləri Joe Biden və Volodymyr Zelenski böyük yeddilik ölkələri sammiti çərçivəsində imza atıblar. Sənəddə qeyd olunub ki, Ukraynaya silahlı hücum və ya belə bir hücum təhlükəsi olarsa, ABŞ və Ukraynanın yüksək vəzifəli rəsmiləri cavab tədbirləri ilə bağlı məsləhətləşməli və eləcə də Ukraynanın hansı əlavə müdafiəyə ehtiyacı olduğunu müəyyən etmək üçün 24 saat ərzində görüşəcəklər. İki tərəfli sazişdə həmçinin F-16 qırıcılarının təhvil verilməsi ilə bağlı bəndlər də var. Hörmətli tamaşaçılar, son zəng ilə bağlı bir daha canlı bağlantılara qayıdırıq. Bu məzunlar isə bir neçə ildir ki, həm də məktəb bitməmiş universitetdə imtahanlarda iştirak edirlər. Və bu da o deməkdir ki, artıq məzunlar arasında tələbə adını qazanmışlar da var. Bu il neçə nəfər universitetdə sənəd verib və neçə şagird tələbə adını qazanıb? Bu məlumatları isə əməkdaşımız Rəhilə Rafiqqızdan öyrənəcəyik. O, 20 nömrəli məktəb liseydən bizimlə birbaşa bağlantıdadır. Yanında məzun da var, onların sinif rəhbərləri də. Həm söhbət olacaq. Rəhilə, buyur, eşidirik səni, efirdəsən. Bəli, məktəb illəri bəlkə də hər kəsin ən unudulmaz dövrüdür. Çünki bütün şıltaqlıqlarımızı edə bildiyimiz, həmçinin nazımızın çəkildiyi həmin o dövrdür. Və biz də bugün məzunlarımızla birgə bilirsiniz ki, bugün ümumiyyətlə Azərbaycanın məktəblərində son zəng çalınacaq və bugün son zəng 102.120 məzun üçün çalınacaq. Və biz də bugün Arif Hüseynzadə adına 20 nömrəli məktəbin məzunları ilə birgəyik. Hazırda görürsünüz ki, artıq bu dəqiqələrdə tədbir başlayacaq. Valideynlər, müəllimlər, məzunlar, hər kəs çox həyəcanlıdır. Onların gözündə həm sevinç, həm qürur, həm həyəcan, həm də biraz kədər hiss olunur. Amma hər kəsin təbəssümdən bilinir ki, onlar çox xoşbəxtlər və məzunlar məktəb illərini heç bir zaman unutmayacaqlar. Amma istərdik ki, həmin bu hissləri həm sinif rəhbərindən, məzunların sinif rəhbərindən, həm də elə məzunların dilindən eşidək. Hazırda yanımda 11A sinifinin sinif rəhbəridir. Fatma xanım Mustafa Zadə ilə ilk istərdik onun hisslərini eşidək, onun duyğularını eşidək. Hər vaxtınız xeyr Fatma xanım. Yəqin ki, məzunlarınızla birgə siz də bugün həyəcanlısınız. Çünki onları siz artıq yeni bir gələcəyə addım atmağa yola salırsınız. Buyurun, sizin hisslərinizi eşidək bugün. Əlbəttə, məzunlarımızla bərabər biz də çox qarışıq hisslər keçirmirik. Çünki bunlar həm kədərlənirlər, biz də kədərlənirik ki, bunları yola salırıq. Uzun illərdir, yəni 11 ildir dərs edəyimiz uşaqlar artıq bugün bizi tərk edirlər. Mən ümid edirəm ki, onlar biz müəllimlərin öyrətdiklərini, yəni həmişə layiqincə yerinə yetirəcəklər. Yəni hamısı yüksək ballarla buraxılış imtahanlarını verdilər və ümid edirəm ki, nailiyyətləri çox yüksək olacaqdır. İnanın ki, bu uşaqların hər bir nailiyyətinə onların valideynləri özləri ilə bərabər biz də sevinirik. Allah hamısının yolunu açıq eləsin. İnşallah ümidlərimizə doğrulacaqlar. Çox sağ olun. Elə görürsünüz ki, Fatma xanım öz məzunları ilə birgə burada dayanıb. Elə Fatma xanımın yanında məzunumuz Şövkət Ağayevadır. Qeyd edim ki, Şövkət xanım həm 9-cu sinifdə, həm də 11-ci sinifdə ən yüksək bal toplayanlar sırasında olub. Və istərdik onun da bugün hisslərini eşidək. Hər vaxtınız xeyir. Yəqin ki, bugün həyəcanlısınız. Hissləriniz necədir? Mən çox həyəcanlıyam, həm sevincliyəm, həm kədərliyəm. Çünki mən 2013-cü ildə 20 nömrəli məktəbin 1-ci sinifinə qəbul olmuşam və bugün 11 illik təhsilimi bitirirəm. Və mən buraxılış imtahanında 298 bal yığaraq məktəb 1-cisi olmuşam. Müəllimlərimin dəstəyi mənə böyük olub, onların əziyyəti və onları çox istəyirəm, həmçinin sinif yoldaşlarımı. Onlara buradan təşəkkür etmək istəyirəm. Sinif yoldaşlarıma da onların gələcək həyatlarında uğurlar arzulayıram. Ümid edirəm, hamısı istədikləri ali məktəbə qəbul olarlar. Bəs hansı universitetə qəbul olmaq istəyirsiniz? Mən tibb universitetinin müalicə işinə qəbul olmaq istəyirəm. Ümid edirəm, arzularımı gerçəkləşdirə bilərəm. İnşallah, təşəkkür edirik və sizə uğurlar arzu edirik. Və qeyd etmək istəyirəm ki, ümumiyyətlə, bir qədər qəbul imtahanları ilə bağlı sizə məlumat verim. Ali təhsil müəssislərini bilirsiniz ki, qəbul imtahanlarının birinci cəhdi artıq yekunlaşıb. İkinci cəhdi isə ikinci və üçüncü qruplar üçün iyul ayının 7-sində, birinci və dördüncü qruplar üçün isə iyul ayının 14-ündə baş tutacaq. Və bilirsiniz ki, 5-ci qrup
üçün isə artıq sənəd qəbulları yekunlaşıb və onlar sınaq imtahanları ilə istədikləri ali təhsil müəssisələrinə qəbul ola biləcəklər. Biz hazırda buradayıq və sonda qeyd edim ki, Arif Hüseynzadə adına 20 nömrəli məktəbin bugün 306 məzunu var və hazırda biz onlarla birgə olacağıq və onların həm sevincini, həm bir qədər də kədərlərini görəcəyik və sizə ötürməyə çalışacağıq. Hələlik buradayıq, sözü sizə yenidən ötürürük. Çox sağ olun, hələ bizə ətraflı məlumat bölüşdüyün üçün və eləcə də sevinç və coşqunu bizə ötürdüyün üçün. Naxçıvanda isə ümumi təhsil məktəbləri və liseylərdən 3500 məktəbli məzun olur. Muxtar Respublikada məzun günü necə keçirilir və bu barədə hazırda elə bizimlə birbaşa bağlantılı olan əməkdaşımız İlham Vəliyevdən məlumat almağa çalışacaq. Buyur İlham, söz sizdə. Bəli, bugün Muxtar Respublikanın da məktəblərində son zəng tədbirləri keçirilir. Qeyd edim ki, tədbirlər ümumi təhsil müəssisələrinin həyətlərində, həyəti olmayan ümumi təhsil müəssisələrinin isə idman və akt zallarında bu tədbirlər həyata keçirilir. Bildirmək istəyirəm ki, ümumilikdə Muxtar Respublika üzrə 212 ümumi təhsil məktəbi və liseyindən 3500 şagird bugün məzun olur. Və qeyd etmək istəyirəm ki, tədbirlər artıq rəsmi hissəsi yekunlaşıb, birazdan bədii kompozisiya təşkil olunacaq. Muxtar Respublikanın demək olar ki, bütün rayonlarında və ümumilikdə bütün ərazisini əhatə edən məktəblərdən, ümumi təhsil məktəbi və liseylərində bu tədbirlər həyata keçirilir. Əlbəttə ki, nəticələr də yaxşıdır. Qeyd etmək istəyirəm ki, bu il Muxtar Respublikada 4 məzun, belə desək, 11 illik, yəni orta təhsil səviyyəsi üzrə keçirilən buraxış imtahanlarında 300 bal toplayaraq yüksək nəticə göstərib. Əlbəttə ki, son 3 ilin statistikasına nəzər salsaq, bu il 749 nəfər şagird isə ümumilikdə 200-300 bal intervalında bal toplayaraq son 3 ilin ən yüksək nəticələrini göstəriblər. Qeyd etmək istəyirəm ki, bütün bu tədbirlər davam edəcək bədii kompozisiyalarla, bədii hissə ilə və tədbirlər təbii ki, şagirdlərin təhlükəsizliyi təmin olunmaqla həyata keçirilir. Mənim Naxçıvandan çatdırmaq istədiklərim bunlar idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ ol İlham, bizə ətraflı məlumat təqdim etdiyin üçün. Ölkənin ən böyük ikinci şəhərində də şagirdlər üçün son zəng çalınır. 2000-dən çox şagird artıq bu il məzun olurlar. İndi 44 günlük vətən müharibəsində Gəncədə erməni terroruna məruz qalan, daha sonra dövlətimiz tərəfindən bərpa olunan 29 saylı məktəbə bağlanırıq. Son zəng ilə bağlı məlumatları isə əməkdaşımız Xaliq Qurbanlı çatdıracaq. Buyur Xaliq, söz sizdə. Bəli, qeyd etdiyiniz kimi, Respublikamızın hər yerində olduğu kimi, bugün ölkəmizin ikinci ən böyük şəhərində də məktəblərimiz son zəngi qeyd edirlər və biz hal-hazırda erməni terroru nəticəsində 44 günlük vətən müharibəsində erməni ballistik raketinə məruz qalaraq tamamilə dağıdılmış və daha sonra isə dövlət tərəfindən əsaslı şəkildə yenidən qurularaq məktəblərin və şagirdlərin istifadəsinə verilən 29 nömrəli tam orta məktəbin binasındayıq ki, burada da qeyd etdiyimiz kimi son zəngin keçirilməsi həyata keçirilir. Və ümumilikdə hazırda da 11-ci sinifini tam başa çatdıran şagirdlərimiz, məzunlarımız hazırda o gözəl, xoş anları, təəssüratları bölüşürlər. Bizimlə canlı bağlantıda bugün məzun olan Mədinə Abbasova da öz fikirlərini bizimlə bölüşəcək. Buyur Mədinə. Hər birinizi sağlayıram. Mən Mədinə Abbasova. Gəncə şəhər 29 nömrəli tam orta məktəbinin 11-ci sinif şagirdiyəm. Bugün burada bu xüsusi gün həyəcanını sizlə bölüşmək üçün toplaşmışıq. Bu tədbir bizim məktəblərimizin sonuncu zəngi və yeni bir həyat mərhələsinin başlanğıcıdır. Bu anı paylaşmaq mənim üçün böyük bir şərəfdir. Əvvəlcə bu yolda bizə öyrətməkdən yorulmayan səbir və sevgi ilə bizi yetişdirən müəllimlərimizə dərin təşəkkürlərimizi bildiririk. Hər birinizə minnətdarıq. Təbriklər Mədənə. Xatırladaq ki, Gəncə şəhərində bu məktəbdə daxil olmaqla 45 orta ümumi təhsil məktəbindən təxminən bu il 3169 şagird məzun adını qazanaraq yenidən həyata atılırlar və bu məktəblərdən
1656 nəfəri qız, 1513 nəfəri oğlandır və biz də ASTV komandası olaraq bütün məzunlarımızı səmimi qəlbdən təbrik edirəm. Bizim hələ ki çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdə. Çox sağ ol Xaliq, bizə ətraflı məlumat təqdim etdiyin üçün və bu cür görüntülərlə bizi tanış etdiyin üçün və inanırıq ki, bu məktəbi bitirən məzunlar üçün də bu çox bir xoş hiss idi. Hörmətli tamaşaçılar, davam edirik. Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Hər iki ölkənin hava məkanı kütləvi PUA zərbələrinə məruz qalıblar. Rusiya üzərində gecə saatlarında Ukraynaya məxsus 87 pilotsuz uçuş aparatı vurulub. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, dronlardan 70-i Rostov vilayətində zərərsizləşdirilib. Vilayətdə aerodrom ərazisində partlayış səsləri eşidilib. Voronej vilayətində isə dronların qalıqları neft anbarının ərazisinə düşüb. Nəticədə anbardakı rezervuarlardan biri zədələnib. Kursk üzərində isə 5 pilotsuz uçuş aparatı vurulub. Xəsarət alanların olmadığı bildirilir. Sərhəddə yerləşən Belqrad vilayəti də növbəti dəfə hava hücumuna məruz qalıb. Yerli Telegram kanalları isə Belqrada təsadüfən Rusiyaya məxsus aviabombanın düşdüyü barədə xəbər yayıb. Vilayətin qubernatoru Vyacheslav Gladkovun məlumatına görə, Şebekina şəhərində partlayış nəticəsində 10 yaşayış evi və bir avtomobilə ziyan dəyib. Rusiya qoşunları da Ukraynanın bir sıra bölgələrinə şahid tipli pilotsuz uçuş aparatları atıb. Həmçinin 9 bombardımançı təyyarəni havaya qaldırıb. Ukrayna Hərbi Hava Qüvvələrinin məlumatına görə Tambov və Alinyegorsk ərazilərində 4 Tu-22 M3 və 5 Tu-95 TS hərbi təyyarəsi havaya qalxıb. Ukraynanın bütün bölgələrində hava hücumu xəbərdarlığı saat yarımdan çox davam edib. Xarkov, Zaporojye və Xmelnitski vilayətlərində partlayış səsləri eşidilib. Ölən və yaralananlar barədə məlumat verilmir. Polşa və müttəfiqləri Rusiyanın Ukraynaya kütləvi hücumu ilə əlaqədar hərbi aviasiyasını havaya qaldırıb. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. Avropa İttifaqında heç kim Ermənistanı və Ukraynanı gözləmir. Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev bu sözlərinə görə Ermənistana xəbərdarlıq edib. İrəvana tam sədaqət müqabilində Avropa İttifaqına üzvlük də daxil olmaqla bir sıra vədlər təklif olunur. Özünüzü aldatmayın və bu cür vədlər sadəcə tələdir, deyə Medvedev qeyd edib. O bildirib ki, Avropa Parlamentinin bu ilin martında Ermənistanla münasibətlərin möhkəmləndirilməsinə dair qəbul etdiyi qətnamə əslində ölkə öhdəlikləri olmayan adi bir kağız parçasıdır. Polşa hökuməti Belarusla sərhədin bəzi hissələrində hərəkəti məhdudlaşdırıb. 60 kilometrə şamil olunan qərara əsasən rəsmi icazəsi olmayan insanların sərhədə bəzi yerlərdə 200, bəzi yerlərdə də 2 kilometrədək yaxınlaşmasına icazə verilməyəcək. Qadağa 90 gün qüvvədə olacaq. Mayın sonunda Belarusla sərhəddə qanunsuz miqrantın hücumuna məruz qalan Polşa sərhədçisi aldığı xəsarətlərdən dünyasını dəyişmişdi. Rəsmi Varşava həmçinin miqrant böhranı və Rusiya-Ukrayna müharibəsi fonunda sərhədə 5,5 metr hündürlüyü olan hasar da çəkib. Fransa prezidenti Emmanuel Macronun nüfuzu 2018-ci ildən bəri ən aşağı səviyyəyə düşüb. Bu ölkədə aparılan rəy sorğusuna əsasən fransızların cəmi 24% Macronun ölkənin üzləşdiyi hansısa problem həll edəcəyi biləcəyini düşünür. Ötən ay bu göstərici 29% idi. 1500-dən çox insanın iştirak etdiyi sorğu bu ayın sonunda keçiriləcək parlament seçkilərində də sağçı Marine Le Pen'in partiyasının qalib gələcəyinə işarə vurur. Macronun səbəb olduğu siyasi çalxalanma fonunda Fransanın tezliklə Avropanın ən böyük qiymətli kağızlar bazarı statusuna da itirəcəyi istisna edilmir. Dünyada məcburi köçkünlərin sayı ardıcıl 12-ci ildir ki artır. BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığından məlumatına görə hazırda qlobal miqyasda 120 milyona yaxın insan evlərindən didərgin düşüb. Bu da indiyədək qeydə alınmış ən yüksək göstəricidir. Bildirilib ki, müharibələr məcburi köçkünlərin sayının artmasında rol oynayıb. Sudanda ötən ilin aprelindən indiyədək silahlı toqquşmalarla əlaqədar 9 milyondan çox insan evlərini tərk etməli olub. Qəzadakı müharibə isə anklav əhalisinin 75%-ni, 1,7 milyon fələstinlini evlərindən didərgin salıb.
İşğaldan azad ərazilərimizdə də bugün məktəblərin son zənginə şahidlik edir. Laçında illər sonra ilk məzun günü keçirilir. Bu tarixi anları izləyənlər arasında əməkdaşımız Fidan Şakir qızı da var. Hazırda o bizimlə birbaşa bağlantıdadır. Həm məlumatları çatdıracaq, həm də qürur dolu görüntüləri təqdim edəcək. Fidan, buyur, efirdəsiz. Bəli, düz 31 il sonra Laçında yenidən son zəng keçirilir. Bu, Laçın şəhərinin işğaldan azad olunmasından sonra ilk son zəngidir. Niyə 31 il deyirəm? Baxmayaraq ki, Laçın şəhərinin işğalından düz 32 il ötür. Çünki son məzunları bu məktəbin, Laçın şəhəri 2 sayılı tam orta məktəbin son məzunları öz məzun günlərini məhz işğal səbəbindən keçirə bilməmişdilər. Lakin bu hadisədən 32 il sonra bugün Laçın şəhəri 2 sayılı tam orta məktəbi 2-4 məzunlu 4 şagirdini məzun edir və bugün bu məzunların burada son zəngi keçiriləcək. Qeyd edim ki, son zəng üçün bütün hazırlıqlar yekunlaşmaq üzrədir. Dəqiqələr sonra artıq burada tədbir başlayacaq. Tədbirin rəsmi hissəsi keçiriləcək. Sonra məzunlar öz məzun günlərini şəhərdə, işğaldan azad olunmuş şəhərlərində keçirəcəklər. Qeyd edim ki, bu il məktəbin 4 şagirdi məzun olur. Növbəti ildən isə 10 nəfər şagird artıq Laçın şəhəri 2 sayılı tam orta məktəbdən məzun olacaq. Elə bu il 10 nəfərdə birincilər, birinci sinifi artıq bitirirlər və növbəti ildən ikinci sinifə dərsə başlayacaqlar. Mənim hələlik çatdıracaqlarım bundan ibarətdir. Sözü yenidən sizə mərkəzi studiyaya ötürürəm. Buyurun. Fidan, çox sağ ol bu cür gözəl xəbər üçün. İşğaldan azad edilmiş ərazimizdən bizimlə birbaşa bağlantıda ətraflı məlumat təqdim etdiyin üçün. Hörmətli tamaşaçılar, bu saata bu qədər. Saat 12-də yenidən görüşmək ümidi ilə.